Peyğəmbər salavatullah birinin evinə getmişdi, gördü ki, yumurta düşdü taxtın üstündən, sınmadı. Peyğəmbər baxdı bu ev yiyəsi, dedi ki, bizdə belədir də, heç bir çətinlik olmur bizdə, hər şey var belədir. Peyğəmbər dedi, durdu, dedi ki, bu evdə xeyir olmaz. Bu evdə xeyir olmaz. Ona görə yox ki, məsələn, mömin adam bədbəxt olmalıdır, bəlalar içində olmalıdır, xeyir. Bilirsiniz, çətinlik varsa, deməli, diqqətdəsən, nəzərin çəkməyiblər sənin üzərində. Deməli, səninlə nəsə iş görən var sənin üzərində. Həyatda hər şey yağ kimi gedirsə, biraz şübhələnməyə əsas var ki, nəsə düz deyil. Nəsə düz deyil. Hədisdə var, Peyğəmbər buyurur ki, 40 gündən bir ən azı möminə bir çətinlik gəlməlidir. Cəhan